Sponsor Azad Hayat, Narkomaniya və Alkoqalizmin Müalicəsi Mərkəzi. Bir dənə tərkəliyində burandı. Mən ona görə, bu temiyə görə mən çıxıb gəlmək istəmirdim. Gəlib oturub mən burada telefonla çəkirsən mən burada. Məndə kompleks yaranır da, qıraqdan baxanda istəsəm. Bura gəldi, abini gəl bura. Onu götür oradan, kimindir o telefon? Telefon kimindir? Onun telefonu deyil. Sual verirəm sənə, onun telefonu. Apa ver, onun telefonu deyil, buranı tərk edirsin. Mən bunu dəfələrlə demişəm, amma belə şey olmasın. Başlayabsan? Başlayın, görün, rəftədir. Neçə yaşınız var sizin? 45, hayır verir. 76 təvəllüdür. 45. Neçə ildir narkotik istifadəçisiniz? Narkotikə başlanğıcı nəzərə alsaq 96-cı ildən mana düzdür. İnə dolması, iniksiyə dolması. Tədricən triş ata-ata meyillənməyə başladıq. Sonra belə bir an alındı ki, gerəyin gəldi. O imperiyada aldı. Bir neçə ildir qranisalar da açılmışdı. Gerayn. Sonra gerayn burun vasitəsilə qəbul eləyə. Özümüzdən asılı olmayaraq, heç bilməyərəkdən və yaxud bilərəkdən sonra ki, iğnəyə meyillənməli olduq. Gerayna nisbətən asan başa gəldiyinə görə ya və yaxud o, necə deyim, istədiyimiz yerdən bunu əldə edə bilmədiyimizə görə, tiryək olduğuna görə, tiryəki həll eləyib, İneksiya yolu ilə qəbul etdiyimizə görə, bu nəsə biz üçün əlverişli olduğuna görə başladıq iğnəyə. Mənlə o ərəfələrdə olan, necə deyim, öz ünsiyyətdə təmasda olduğunu tanışlar. Dünyası değişib olar, indi yoxdur. Allah dünyasını versin. Bələ, müəyyən müddət keçdikdən sonra həbsxana həyatı ömrümün neçə ilini, heç olmasa 10 ilini hədər, boş. Məntiqsiz, mənasız ömrüm həbsxanada keçdi. Həbsxana həyatından əvvəl ailəm dağıldı. Maddi imkanlarım normasında idi, pislik idi. Maşınlarım çıxdı əlimdən. Demirəm, mən onları satıb narkotikə verdim. Onların əlindən çıxmağın səbəb narkomaniya oldu. Beynəlxalq Universitetin hüquq fakültəsini bitirmişəm. 96-2000-ci il bakalavr pilləsinə qədər təhsilim var. Narkomaniya aktual problem olduğuna görə niyə biz narkotikdən aslıyıq, niyə bu narkotikdən biz uzaqlaşa bilmirik? Bu problem, bu böyük problemdir. Niyə uzaqlaşa bilmirik o heç? Niyə bu yola düşürük? Səbəb? Səbəb müxtəlifdir. İnsanlar müxtəlif olduğuna görə səbəb də müxtəlifdir. Hamımız bilir ki, insan individual, fərdi yanaşaqda bunlar. Amma ümumi yanaşmalar da var da burada. Səbəb belədir. Bir səbəb mühit. Ən birinci. Çünki buna meyil olan insanlar, əksər hallarda meyil olan insan, meyili olan uşaqlar buna gedir. Əgər mən gün-gün narkotik qəbul edirəmsə, ehtimal var ki, mən ağır narkotik də qəbul edə bilərəm. Niyə? Belə deyim də. Maraq, istərsiniz maraq yaradırsan da görürsən, bu nə effekt verir? Əksər hallarda mən görürüm ki, bunun təbliqatı ilə, belə deyil, anti-təbliqatla məşğul olan efirlərdə, kadrlarda görürəm mən. O da şuur altı nəsə insanların əksərisini düşündürür gəncləri. Görürsən, bu nədir? Bəlkə bir dənə məndə prob eləyim bunu. Deməli, prob eləyir gənc. Özümdən götürürüm, öz həyatımdan götürürəm. Bunu prob eləyirsən, deyək ki, triyək, deyək ki, gerayın. Onun
effektindən gedir də söhbətdə. Biz effekt deyirik də, belə deyirik də, o sənin verdiyi həzdən gedir söhbət. Kayf. Hə, kayf da bizim dildə deyirik, bu kayfın nədir bunun? Kayf. Səsimiz qəm küsə kədər sıfır. İnsan özünü bir anda xoşbaxt hiss edir. Hələ bilsin, hər şeyin normasındadır. Bu başlanğızdır, ilkin mərhələdir. Həmin o hissləri təkrar yaşamaq istəyirsən. Çünki effekt verir baxır. Kayf almışsan bir de, iki dəfə, üç dəfə, bir de görürsün ki, ay yarımdır, iki aydır bundan sən istifadə edirsən. İstərsimiz deyilmaz deyirsən, heç hələ bir istəmirsən, pauza verirsən özünün asılı olmuyor. Görürsün bu, sənin özü psixoloji asılı yaradır. Psixoloji asılılığından fiziki asılılıq təxminən eyni vaxtda təsadüf edir. Ağrı bir de psixoloji asılılıq, ürək sığıntısı, darıxmaq, bir yerdə qərar tuta bilmirsən, yenə də gedib o, sən bərpa eləmək istəyirsən, narkoz mütəsir altında. Özündən asılı olmayaraq ağladırsın ki, Diyanara, belə getməz Diyanara. Bu ilkin olaraq deyirəm, ilk dəfə, bunun ilk sindromundan danışıram. İstərsimiz buna, cəhdəliysən ki, uzaqlaşasın, həqiqətən istərmə. Hələ nüfuzdan düşməmsən, çox insan bilmir bunu. Cəhdəliysən ki, çox insan da bilməsin bunu. Yenə də pauza verirsən ki, diyanasın, diyana bilmirsən ki, həqiqətən də aridə olmuşsan bunu. Bu müddət mən ilk olaraq 3-4 ayın daxilində olan proseslərdən danışıram mən. Amma o müddət ötdüyüdən sonra çətin uzaqlaşa bilirsən, çətinlik çəkirsən. O ki, qaldı dispanser, narkoloji dispanser. Orada tipik qaydada malicə almaq. Belə deyir, səni orada meclis qaydada lomkadan çartırlar. Çıxırsan, sözsüz ki, 20-25 günü, 21 gün çıxırsan, fiziki asılılıqdan izbabit olursan, uzaqlaşırsan. Problem olur ki, psixoloji asılılıq. Bu halda nə etməlisən? Bax, problem budur, əsas problem budur. Bütün narkomanları narahat edən, narkomaniyanın səbəbi budur. Sizin qolunuzda ola bir dəqiqən zəhmət olmaz. Bu şişlər görürəm. Bunlar da narkotik fəsadlardır, eləmi? Biz deyirlər, patkoca iyiləmiş. Dəri altı. Gedib sızıb, narkotik sızıb dəri altı, o şişəmləyə müfəqqətini kesib gedəcək. Damarlarınız var? Az qədərdə, az. Damar itir, tədricə itir. Damar itir. Şişənin əlamətləridir. Bu bir şey öyle, başka narkotik, yani kakosun da əlamətləri deyil, istəyirsin. Orada müsbət nəsə yoxdur, təbii ki, bəli olmalıdır. Gənclərin buna meyillənməyini, kilonlarım da rolu az deyil. Əgər mən də oradan da deyək ki, Al Pacino-ya balet eləyirəm. Əgər o kokain gedirsə, həqiqətən də. Əgər o baş roldadsa, nə qədər fanatı var onun. Onun məndən mənə qədər, nə qədər milyonlar tanıyır onu, bütün dünya tanıyır onu. Əgər o da oradana kokain gedirsə, o qəhrəmansa, baş roldadsa, istəyirsiniz kokaini o. Ya reklamadır, ya məsəlçün, bəlkə də narkomafiya olur, finansları bitəliyir. Nəsə, bilmirəm o nə dərəcədə düzdür, ya düzdür, bəlkə indi senariyi baxıcı toplamaqdan ötürüyüm. Bu səbəblər müxtəlifdir orada, müxtəlifdir ola da bilər. Ya senari maraqlı olsun, baxış çox olsun, ya məsəlçün gəliri getirsin. Sizəsimiz orada o kokain reklamı olur orada. Bəli. Kim ona qarantdura bilər ki, milyonlarla insanlardan bir neçə milyona meyillənməyəcək? Kim dura bilər? Məncə heç kim. Olur da, meyillənmə də olur. Və yaxud Mickey Rourke iğnə vurursa,
Orada rejissor spes efekt yaradırsa, medilini kaldırır, muska, həqiqətən də o şpisin içərisində olan kontrol istərsəməz yaxından. Orada da medilini, bab muska, o da filmdə geroy. Gənclər baxaraq ona istərsəməz. Axı, həmin aktörün fanatları azdır, istərsəniz. Buna kim qarantıra bilər? Heç kim. Mənim simpatiyam varsa, deyək ki, o aktöra. Zaman üçüncü ilə dünya görüşü olan insanlarda fərq olaraq. O da bir argumentdir, narkotikaya, narkomaniya meyillənmək. O bir. Bir də ki, əgər mən narkotikaya meyillənmişəmsə, İstərsəməz insanlar bizim cəmiyyət bunu qəbul eləmir. Yəməsə bir mənalı yanaşmır. O insanın üzərinə gəlmək var. Reaksiya sərt olur. İnsan qınaq obyektinə çevrilir. Bu halbuki böyük problemlərdən biridir. Narkotika meyillənən insansın. Narkotikdən uzaqlaşmaq istəyən bir gənc üçün böyük bir problemdir. Effekt verən üsullardan istifadə eləmək lazımdır. Həbsinə bu effekt vermir, nəticə vermir. Bax, həbsxanada olmuşsunuz deyilsiniz? Olmuşam, əlbəttə. Yəqin narkoman, narkotik vasitələrə görə? Narkotikə görə həbsxana. 5 dəfə həbsxana həyatı yaşamışam, üst-üstə bir 10 ildən demək olar ki, bir neçə ay artıq həbsxana həyatı yaşamışam. Ən uzun müddət neçə il qalmışsınız? 2 il, 6 ay. 2 il qalmışsınız narkotiksiz, sağalmışsınız sənə. Düzdür, Nali Bey, o sual mənə çox insanlar verib. Belə bir sual var. Bəs həbsxanada deyək ki, bunu ələmirsən, sənə nə olur ki? Bu o demək deyil, mən bunu həbsxanada ələmirəm, qalıram. Çünki onu orada əliyə bilmirəm. Orada əlim çatmış. Bu demək deyil, mən onu orada ələmirəm. Bu sualları mən çox verirəm. Əgər olsa da, bağa başa gəldiyinə görə, orada onu əliyə bilmirsən. Oranı bitirirsən, həbsxana çatır başa, çıxırsan. Bir neçə ay dayanırsan. Həbsxana həyatından sonra çıxıb bunu ələmək ən böyük problem yaradan bir şeydir. Ən böyük. Çünki orqanizm təmizlənir, sizin beyin dincəlir. Onu tezdən başlamaq, həbsxana həyatından sonra bunu başlamaq. Ən çətin, konkret ən çətin təəssüratlardan biri var. Ən çətin fəsadlardan biri də həbsxana həyatından sonra bunu başlamaq. Mən də buna başlayanda düşünmüşəm ki, maddi cəhətdən mən heç bir problem yaradılmaz. Amma hələ deyil, bu həqiqətən də səni aldadan istərdi bunlar, səni aldadan düşüncələrdi bunlar. Mən də fikirləşirdim, bu nə pul aparır ki? O vaxtı deyirəm. 10 manat, o Naxçıvan dövründə. Ya 50 min, ya 5 şirvan, o dövrdə. O köhnə ekvivalentlə danışıram, deyil mi məndə? Şirvan. Bu nə pul aparır ki? 2-3 şirvan. Və deyək ki, 50 min, 5 şirvan. Düşünürdüm, bunları düşünürdüm mən. Bu nə pul aparır? Bu adım iyi deyil, bu pul aparmır. Pul aparır, deyək ki, heç pul da aparmır. Sənə bu işdən gücdən qoyur. Sən o kariyeri davam elətdirə bilmirsən. Narkotikin dalıca qaçırsın, həqiqətən. Belə bir anlar olur ki, insan gözlərini açmağa qorxur. Pərdəni mut nə deyirsən ki, otağın pərdəsini? Səhərin açılmağını hiss edəməyəsin. Belə bir problemlə insanın üzbəyüz bu, həqiqətən. Baxır insan normal insanlara, həsət aparırsın, deyirsən. Sağlam düşüncə, iş, güc, vit fason normasında baxırsın, həsət aparırsın. Ya və yaxud baxarlıq edirsən, istəyirsən. Özünüzü sual versən, necə düşünür o, necə gedir-gəlir. Amma gəlirsin özünə, özündə dayanırsan, deyirsən, mən neyin haqqında düşünürəm? Mən ara gedirəm. Hara gedəcəyəm və yaxud nə qədər düşmüşəm?
Verirsin bu sağlığı. Özür verirsin bu sağlığı. İnanırsın Nail Bey. Bu böyle bir problemli bir böyle bir zehirdi, yemesesin narkotik vasıtadan gelir sorbet. İnsanın intelektüel seviyesi, bilgi seviyesi, dünya görüşü ona mani olur, kömeği yiyebilir. Böyle bir problemli bir şey değil. Bu instinkt hattına gelip çatır. Özünden aslı olmuş. Bu böyle bir moment alınıp ki benim özümden deyirəm. Halbuki insan beynine navigator yerleştirip təxminən bilirsin ki hansı istiqamətdən tapa bilərsən bunu. Ayaq hərəkət eləyir. Amma başqa fərqli istiqamətdə düşünürsün. Amma ayaq hərəkət eləyir. Düşünürsən ki sən bunu təxminən bu istiqamətdə tapa bilərsən. Sigaret ən çətin aslı sigaret. Həqiqətən. Narkotikdən çətin şey sigaret. Vuran oğlana yox, bunu vurub təqidən oğlana həqiqətən də bütün cəmiyyət fəaliyyət edir, fikir verir. Yaxşı mənada fikir verir. Bunu təqidmək həqiqətən də geri oynur. Mənim bu narkotikə meyillənməyim, narkotikdən olan aslığım, deyim ki, anamın dünyadan köçməyinə də səbəb oldu. Həqiqətən. Bir gün necə sənə tərsə, arvadı rəhmətli gəldi, mənim narkotik qəbalən gördü öz otağımda. Arvadın ürəyinə təsir elədi. Birinci gündən sonra arvadın ürəyi dayandı. Ailəm dağıldı. Oğlum, demək olar ki, gözüm qabağında böyüməyim. Mən bunları deyirəmsə, kimlərsə məni dinləyirsə, həqiqətən də normal bir insansa, az da olsa insan düşünə bilirsə, məncə onu gedinməli deyil bu. Demirəm, mən bunu öz payıma deyirəm. Kişiyə yaraşan şey deyil bu. Həqiqətən də. Şəxsiyyətimi hörmət edirəmsə, bunu eləməli deyiləm. Yaxşı olan kimi özümlə təsdiq eləməliyəmsə, bunu eləməli deyiləm. Problemdən başqa heç bir şeydir bu. Bir iki saatlik həzz alırsan, o aldığın kayfın nisbətində əziyyətlərə deyməz. Həqiqətən də. Əziyyətdən gedmir söhbət. Sənə fiziki, psixoloji verdiyi əziyyətləri demirəm mən. Nüfuzdan salır insanı, bax, problem olur. Ən büyük problem olur, insan nüfuzdan düşür. O nüfuzu bərpa eləmək də müddət tələb edir. Yanırsan, uzun müddət insanlar inanmır sənə. Layiq istəyirsən, inanmırlar. O da bir çətinlik yaralar. Və bu halda sənə bir qat, iki qat yox, həqiqətən də sənə məqsəd yönünü atdığın lazımdır. Prinsipial mövqe etməlisən ki, görürsün ki, sənə inanmırlar. Hiss edirsən. Görürsün ki, insanlar hələ də sənə ünsiyyət yaradmaq istəmirlər. Təbii ki, hiss edirsən. Bu halda güclü olmalısın. Həqiqətən, dəyanətli olmalısın. Həddindən artıq. Axı, Allah bizi belə getirməyib, axı. Biz hamımız pak gəlmiş. Biz belə ola bilmərik. Yəni, bununla biz bilə-bilə bununla barışa bilmərik. Çünki bu, aldazı istərdir. Çünki qazanılmış bir asılıdır bu. Biz bunu özümüzlə getirməmişik. Mən türmə həyatı yaşadımsa, mən bir dəfə orada rastlaşmadım kimlənsə ki, uranla tutulsun. Ya və yaxud da atom bombasına uyğun gələn bir maddə ilə tutulsun. Mən belə bir adama rast gəlmədim olacaq. Niyə? Sual sorucu. Çünki mən mübarizə aparır.
dünya mı bu acaba? İstese dünya alemininden bu acaba? İstese. Şimdi bazı orada naslar var. Bizde karanlık kalan argümentler çoktu. Bilmiyorum sindikatı, bilmiyorum narka mafyadı, Respublikada transitti. Ya Afganistan, ya İran, komşu devletler. Təsir edir istəyirsiniz, təsir edir. Ya Rusiya gelir buradan. Ya bilmiyorum belki de devletin daxilinde. Yani ki korumalısınız, her bir halde korumalısınız. Yenə deyirəm, qeyd etdiyim kimi, yəni ki, əgər özümü hörmət edirəmsə, bunu eləməli de öyle. 9 aydır, 10-cu aya yaxınlaşır ki, mən həbsdən bırakılmışam. Mən çıxdım, deyək ki, 9-10 ayımından əvvəl həbsxanadan bırakılmışamsa, 2 il yarımdan sonra, 2 il 6 aydan sonra bırakıldım. 2 il 6 ayın nisbətində mən gördüm nə qədər gənclər, nə qədər zaban, nəsil. Bana meyilli idi ki, demək olar ki, narkotik istifadə edir. Çoxalı bax. Hə, qıslar üsulundan zəlan, ximka, tərkibi bilinməyən narkotik var. Ne şişə deyirlər, patı deyirlər, metamitamin deyirlər. Ona meyillənənlər də azdır. Kakosdur, o da gerənin bir növüdür, o da bilinmir nədən hazırlanır, ona meyillənlər işte. Çox, dedicə, günü-gündən çox olmalıdır. Bu, belə geçsə, bu, demək olar ki, avtomatik bu millətin genofonduna təsir edən bir şeydir. Çox, yalnızca bununla mübarizə aparmalıyıq, həqiqətən. Siz indi sağalmaq istəyirsiniz. Bəli, təbii ki, siz bezmisiniz, peşmansınız. Dəhşət dərəcədədir. Mən ölümcül hala gəlib çatmışam ki, demək olar ki. Qısa intihar eləyə bilmirəm. O barədə də düşünmüşəm. Sözünüzü risk eləməmişəm. İstəmirsən, belə yaşamaq istəmirsən. Yəni, mən düşməyə marzlamıram bunu, həqiqətən. 802 qaynaq xəttinə zəng eləyək, sizin müalicəvizlə bağlı müraciət edeyim. Sizin arad eləyən Nail Kəmərlidir. Bu, biz hal-hazırda çəkilişdəyik. Deməli, bizim bir narkotik vasitələrin qurbanı olmuş 45 yaşlı bir vətəndaşımız var. O sağalmaq istəyir, müalicə almaq istəyir narkoloji dispanserdə. Özü də Hacı Zeynalabdin Tağıyev küçəsində, qəsəbəsində qalır, Nasosunda. Onu mümkündürmü ki, yönləndirək buradakı, Sumqayıtdakı yerli dispanser. Bəli, mümkündür, zəhmət olmasa həmin şəxsimiz ilə danışaq. Buyurun, buyurun. Alo. Eşidirəm sizi. Salam. Salam, salam, qardaş. Özünüzü təqdim edin, zəhmət olmasın. Bayramov Cavid Qurbətoğlu. Qeydiyyatı aldıq. Sizin məlumatlar Sumqayıt narkoloji dispanserinə göndəriləcək və sizin nömrəniz əlaqə saxlayıb sizi həmin dispanserə dəvət olunacaqsınız. Çox sağ olun, mənim. Çox sağ olun. Təşəkkür edirik. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Yəni ki, Bu, Akboy bəli, bu, izledim, həqiqətən de yoxsa bu? Yox, həqiqətən. Həqiqətən de. Ha, əlbəttə, həqiqətən de. Bu, fəaliyyət göstərmir, zaman görürsün, belə, əlbəttə, fəaliyyət göstərirlər, yəni, öz iş, nə vaxt müraciət edilmişsə, yaxşı olardı, bu, yerinə yetirirlər. İnşallah sizi də Sumqayıtda yerləşən narkoloji dispanserə çağırarlar. Yaxşı olun, sıva bir şey görürsün, Ali Bey, çox sağ olun. Minnətdar olun, bildirirəm. Bura Azad Həyat Rehabilitasiya Mərkəzidir. Narkomaniyadan əziyyət çəkən hər bir kəsin ümid yeri. Buradı, sağalmaq üçün buranı tövsiyə edirəm. Salam, salam, necəsiz, nə var, nə yox? Canavarlar.
Həmid müəllim Azad Həyat Rehabilitasiya Mərkəzinin rəhbəridir. 2 ildən yuxarıdır Azərbaycan Respublikasında biz bu fəaliyyətə başlamışıq və çıxış yolumuz var. Zulo istifadə olunmuşam. Valideynlərə səslənirəm ki, uşağınızın narkotika verdiyi pulu elə müalicəyə versəz, yəni özünüz də nəticəsini görəsiniz. Sağalmaq olur da, reabilitasiya mərkəzində. Burada olur, başqa yerdə olmur qardaşım. Qoca, bəli. Neçə vaxtdır istifadə edirdiniz? Səhvətin vaxtından. Bir də hal-hazırda neçə gündür buradasan? 125 gündə ayıram, heç nə istifadə etmirəm. Hər səhər səhəri heç nə axtarmıram, nə narkotik axtarıram, nə barıq axtarıram. Allahın da olsun çıxış yolu var. Bəli, elə isə dostlar, siz də tələsin və sağalmağın yolu reabilitasiya mərkəzidir. Elə bu an zəng eləyin və sağlam həyatı yaşayın.